Türkiyə siyasi liderlər rubrikamızın ikinci bölümündə Türkiyə siyasi tarixində ilk baş nazir və Mustafa Kemal Atatürk'ün ölümündən sonra Türkiyənin ikinci prezidenti olan İsmət İnönü haqqında danışacağıq. Video keçmədən öncə bizə dəstək olaraq kanalımıza abunə olmağı, şərh yazmağı və paylaşımlar etməyi unutmayın. İsmət İnönü 24 sentyabr 1884-cü il İzmirdə Rəşid Əfəndi və Cevriyə xanımın ikinci oğlu olaraq dünyaya gəlmişdir. İnönünün atası Kürt, anası isə Bolqaristan əsilli olmuşdur. İlk və orta təhsilini Sivasda tamamlamışdır. 1895-ci il tarixində idarəçilik məktəbinə daxil olmuş və bu məktəbi 1891-ci il tarixində bitirərək təhsilini İstanbul şəhərində, Topçuxanada davam etdirmişdir. 1906-cı ildə isə hərbi məktəbə daxil olaraq hərbiyə yollanılmış və bir neçə mərhələdən keçərək Ənvər Paşanın başlatdığı hərbidə yenilənmə prosesində iştirak etmişdir. Birinci Dünya Müharibəsi zamanında bir çox parlaq qələbələr qazanmasına baxmayaraq, Megiddo müharibəsində yaralandığı üçün İstanbula qayıtmağa məcbur olmuşdur. Paris Sülh Konfransında müvəqqəti hərbi məsləhətçi olaraq çalışmışdır. Sonralar İstanbul hökumətinə qarşı Mustafa Kemal ilə birlikdə Türkiyə Respublikasının qurulmasında 6 iyun 1920-ci il tarixində İstanbul hökuməti haqqında ölüm hökmü imzalanmışdır. Bu səbkidə yeni qurulacaq Türkiyə Respublikasının suverenliyi üçün ən vacib amil olan Lozan razılaşmasında Xarici İşlər Naziri kimi iştirak edərək Türkiyə maraqlarını Lozan razılaşmasında müdafiə edə bilmişdir. Bu razılaşma 23 avqust 1923-cü il tarixində Türkiyə parlamenti tərəfindən təsdiq edilmişdir. İlk baş nazirliyi dövründə bir çox islahatlara imza atmışdır. Bunlardan ən vacibi xəlifəliyin qaldırılması və dini işlər üzrə qurumun təsis edilməsi olmuşdur. Bunlara baxmayaraq, ölkə daxilində yaşanan üsyanları yatıra bilmədiyi üçün müvəqqəti baş nazirlikdən uzaqlaşdırılsa da yenidən baş nazir olaraq təyin edilmişdir. 1925-ci ildən sonra müxalifəti susturacaq bir çox maddələri parlamentdə qəbul etdirərək siyasi avtoritarlığı gücləndirmişdir. 1924-1937-ci illər arasında davamlı baş nazirlik edən İnönü ilə Atatürk arasında fikir ayrılığı İnönünün faşist şura qurmaq ilə bağlı maddəni qəbul etməsi idi. Bu maddəyə görə Atatürk onu diqqətsizlik ilə günahlandıraraq vəzifədən uzaqlaşdırmışdır. 1938-ci il Atatürkün ölümü ilə prezident seçilən İnönü ilk işi olaraq Türk pulları üzərindən Atatürkün rəsmini çıxararaq öz rəsmini elan etmişdir. Bu dövrdən etibarən Respublikada ciddi dəyişikliklər yaşanmışdır. İkinci Dünya Müharibəsindən ölkəni maksimum uzaq tutmağa çalışaraq bir çox siyasi və iqtisadi islahatlar həyata keçirmişdir ki, bu dövrdə kənd institutları qurulmuşdur. Bəzi mütəfəkkirlərə görə bu SSR ilə yaxınlığını göstərirdi. İnstitutlar bağlanana qədərki müddətdə 25 mindən çox məzun yetişmişdir. Uşaqların hər birinin bir musiqi aləti bacarığına sahib olması üçün ciddi islahatlar həyata keçirilmişdir. İkinci Dünya Müharibəsinin sonlarına yaxın SSR lideri Stalin Türkiyədən, Artvin, Qars və Sarıqamışı istəməsindən sonra Türkiyə xarici siyasətində tam əminliyi ilə Avropa Birliyi və Amerika Birləşmiş Ştatları siyasətini təyin etmişdir. Fəqət bu siyasət İnönünün hakimiyyətdən getməsi ilə nəticələnəcəkdi. Çünki Amerika Birləşmiş Ştatları Truman yardımı üçün demokratik seçki tələb etməkdə idi. İnönü 1950-ci il seçkiləri ilə hakimiyyətə Demokrat Partiyanın gəlməsi ilə Müxalifət Partiya sədri olaraq müxalifətə rəhbərlik etməyə başladı. 1960-cı illərdə Demokrat Partiyanın artan təzyiqləri və İnönünün dəstəkçisi olan media qurumlarının bağlanması İnönünün məşhur çıxışına səbəb oldu. İndi iqtidarda olanlar inqilabı sürətləndirməkdədir.
Əgər hakimiyyət insan haqlarını qorumasa, dövlətdə üsyan olar. Bunun yaşanmaması üçün dövlətlərin demokratik olması məcburidir. Bu dəqiqə əsas sual insan haqlarına əməl edilir ya edilmir? Mənə qulaq asın, biz belə inqilab içərisində olmamalıyıq, olanmarıq. Biz demokratik rejim istədik və quruldu. Əgər demokratiya yolundan çıxsanız, mən belə sizi qurtara bilmərəm. Bu çıxışın ardınca 1960-cı il 27 may hərbi çevrilişi yaşanmışdır. Bu çevrilişdən sonra baş nazir olan İnönü bir çox yeniliklərə imza atdı. Bunlar arasında 5 illik iqtisadi inkişaf paketləri 1964-cü il Kipr problemində xarici siyasətdə qazançlar, SSR ilə əlaqələrin normallaşması və Avropa Birliyi münasibətləri üçün Ankara razılaşmasının imzalanması kimi vacib qərarlar alınmışdır. 1970-ci ildə isə CHP daxilində Bülent Ecevitlə eyni fikirdə olmaması ilə partiyanın sədrliyindən istifa etdi. 25 dekabr 1973-cü il tarixində 84 yaşında vəfat etdi.